Buradan təhkis bizi tanıyırlar da, hamı bizi burada tanıyır ki, biz Türk deyirlər bizə. Getdi Şadıranında, qayıtdı mənə sarı. Estağfurullah, sarmalı deyir ki, hara gəlirsən? İləli ged. Mümkün deyil. Aa, gəldi deyir, hara qayıdırsan? Dedi ki, qorxuram, gedə bilmirəm. Estağfurullah. Dedim ki, dalımızdan gəl. Nə qaçma, nə eləmə. Gəldim, işığın altından keçdim, amma o uaz qabaqda saxlayıb. Uazda dedim ki, uazın içində gördüm ki, şoför tərəfdən bir adam düşmədi, amma bu tərəfdən bir adam düşü getdi. O kim idisə. Nəysə, getdim. Priyamayı. Elə bir şey o zadın üstünə gedirsən, o vəhşi heyvanat ki, bir adam üstünə gedir. Bak, o basın, deyəm, nə olar olar. Aslında bizim köylümdür. Getdim, bu da dalımızdan gəlir. Gəldim, işığın altından keçdim, gözümün altına baxdım ki, hə, orada içəridə adam var, şıxıltı gəlir. Bildim ki, şoför içəridədir. Gəldi Pasolkanın yolunu, gecə qaranlıq deyil. Yolda erməni çıxdı qabağımıza, bir yek erməni. Qaranlıq gecədir. Dedi ki, barəks. Çaşıb deyəsən, ələşə salan. Tez özümü zad elədim, hə, barəks dedim, keçdi. Bu da keçdim, biz də keçdik. Mən Musayev Ramiz, Qambayoğlu. Biz Lasinin 45 kilometr aralıda Mağazin kəndində yaşayırdıq. O vaxtı bizim heyvandarlıqla məşğul olduq, heyvan saxlayırdıq. Və el oldu ki, dedilər ki, bizə 3 gün vaxt vermişlər ki, Laçində yollar bağlanacaq, orada göyə ki, erməniləri qovub çıxardacaqlar. Bizi 3 gün müddətinə bizə demişlər ki, siz burada heyvanlarınızı, malınızı çıxardın, nə bilim, adamlarınız var, aparın, qoyun başqa yerdə. Biz də aparmaq istəyəndə mən oradan çıxdım, özündən müdafiədəydim. Özümdən müdafiədəydim, oradan mənə 3 gün vaxt verdilər. Dedilər ki, get atanı apar qoy Ağcabədi şəhərində, orada bizim qışlağımız var. Qışlağımızda orada atanı qoy gəl. 3 gün mənə vaxt vermişlər. 3 günə də mən gəldim, hələ birinci yola çıxdıq, gəldim Laçına. Laçında gəldim ki, sən demə yol bağlanmışmış, Laçın damahat qaçmışmış, yoxmuş. Elə kənd yerində qalmışmış. Bu səfər gəldik burada, Laçını keçəndə, gecə Laçının çıxacağında orada bir gecə mürgülədik, qaranlıq gecə idi, meşədən çıxıb gedə bilmədik. Səhər açıldı, yola çıxdıq, qaz durbasının yanı var orada Laçının çıxacağında. Orada bizə avtomat tuşladılar, bizə avtomat atdılar. Mən də dedim ki, mənə avtomat atdılar, başımı tüçün yoğundu keçdi, buralarımı yoğundu keçdi, anam məni Quran altdan kesmişdi, bəlkə də ona görə mənə güllə dəymədi, Allah qoymədi. Mən ona elüsün ki, heylə hissil. Atam da məndən bərabər çıxırdı. Atamı, amma heyvan bizdən qabağa getmişdi. Biz geç çıxmışdı. Padyom yoludur. Padyom dik. Dik, tim-tik yolun. Biz oradan çıxanda bizi verdilər avtomata. Mən dedim ki, pastuq nədə, çoban nədə dedi ki, dedim, Uruku ne pstoy? Mən bunu, bu sözü mən bu dedim. Dedim, baxmadı, elə atdı. Atam da dedim ki, Rukun hepsi pastuq nədir? Görmüşsən, qabağımda heyvan var da, heyvan aparıram. Atın yedəyimdə. Nə qədər elədim, xeyir olmadı. Elə döşədilər, sonra bizi gəldilər, 100 nəfər talpa gəldi. 3 nəfəri də çıxdı. Sonra 100 nəfər meşədən çıxdı. Hər gələn bizi tutdular, aparda yıxdılar, orada bir yer vardı. Yolun su qırağında. Neçə nəfər idiniz orada? Biz 2 nəfər idik hələ. Amma bizdən qabaq da tutmuşuq. Biz 2 nəfər, ata bala. Atam rəhmətə gedib indi. Amma mən hələ yaşayıram, şükür Allah, Allah məni yaşadır. Nəsə, bizi tutdular burada, bizi aparda, səndən bizdən qabaq adam tutmuşmuşlar. Bizi aparda yıxlar bunların yanına, hər gələn bir avtomatla, qumdağı ilə vururlar bizi. Çox pis, mənim əynimdə nəyim vardı, çıxartdılar. Bir dənə əynimdə köynək qalmışdı, köynəyimi də çıxartdılar Allah. Bizi aparda bir dağdan aşıdılar, Kirs dağından. Bizi yığdılar bir kamaza, TNT kamaza, Vayenda kamaza. 3 nəfər, 2 nəfər rəldə durmuşdu, kuzanın içində bağlı. Üçülü, üç nəfər də dalda durmuşdu. Biz olduq 9 nəfər. 9 nəfərin hamısını yığdılar maşına. Bizdən qabaqda tutmuşlar da, dedim onu. Tutmuşlar, yığdılar maşına, bizi apardılar. Yoğun, apardılar maşına, aparmamış hələ bir dağın başına gedirik, tim-tik dağdır. Rəhmətli atam, indi sağ vaxtını deyir ki, indi rəhmətə gedir. Dedi ki, uşaqları gördüm, deyir ki, görəsən, özün qalxıb tentə vursan, tent partlayar, mən buradan gedəm, düşəm dəriyə, öləm, məni bunlar aparmıya. Yanındakı uşaqlar dedi ki, yox, mümkün deyə, tent təzə tentdir, hara partlayıb, qayəndə tentdir bu. Mənim əlimi pravada ilə bağladılar. Pravada ilə də bağlamaq elə sıxmışlar ki, qollarım şişdi mənim. Yanındakılar kim idi? Bilmirəm, Talihin yadında olar olmaz, Talih bizim yanımızdaydı onda.
Mənim qollarım şişdi, ürəyim başladı sıxılmağa, ürəyim baxdım ki partlayır. Mən uşaqlara dedim ki, burada bunu dillərin başına düşən varsa bunu başa salın ki, mənim qolumu atsınlar, mən ölürəm. Mən elə qolu bağlı ölməyim də, qolu açıq ölüm. Ürəyim elə bir partlayır. Bunlar onu başa saldılar, nə deyirlərsə, onlar gəldilər, məni zad elədilər. Gəldilər, mənim qolumu aça bilmədilər. Qol şişi var, zad pravada itib. O avtomatın iştinki var, çəkdilər üzünə, saldılar buradan qolumu arasına, hələ qolumla burasını biraz kəsdi o vaxtı. Bilmirəm, bu qolumudur, ya o qolumudur. Biraz qan axırdı oradan. Qolumun biri, elə bir çox salba kimi, biri düşdü bu yana, bir də açdım, düşdü maşının ortasına. O yadımdadır ora qədər. Orada ürəyim gedər, sonra ayıldım ki, mən yerdəyəm. Dedim ki, mənə nə oldu ki, mən niyə buraya düşmüşəm? Dedilər ki, bəs sən özündən getdin, sonra qolun kəsəndən zad eləndən sonra düşdün ora, polun üstünə. Durdum, oturdum yerimdə. Yanımdakının birinin qolunu açdım. Əlim açıqdı axı. Bu tərəfindən birini açdım. O birisi onun qolunu açdı. İstədilər ki, bu, burada bir iş görələr, bu, vayənlərinə şələr. Mümkün olmadı. Hamının qolu açıqdı əldə, hamı asa bilmədi. Eləsin, bağlamışlar ki, nətər asılmır. Hər orada da çönüb belə iş görmək olmur. Yəni orada eləyirsən ki, dalda da belə bilinməyir. Onlar da bizə nə deyir? Kişi yaşlı idi biraz. Dedi ki, bunlara qoca bayavik deyirlər. Dedim, astagfirullah. Bayavik, bunlar da bayavik deməyin də, bayavik də bu. Yəni qoca bayavik, yəni bu çəkmiş adam. Belə, belə düşür də o. Nəysə, bizi apardılar bir iştabıya tökdülər. Kağız kağız o qədər idi ki, iştaba deyirlər. Dedi, bura iştab olur. Amma ora, İstifanəki Xankəndi ilə zadın arası idi. Nə moralardaydı, haradasa bir dağlıq bir yerdədir, bulaqdır, axır orada novzat vardı. Nəsə, kişi burada, deyəcəm, nə tər olub, elə də danışacam. Kişini burada sümüyatdılar, əlimiz qolumuz bağlıdır da. Yıxıblar bizə zada zaxmana, orada oturmuşuq, uzanı oturmuşuq. Oradan yeyirlər, yeşə sümüklər, mal sümüklər də o, kavab eliblər ha. Oradan atırlar, kimin gəlib gözünə dəyir, kimin nə bilim başına dəyir, kimin nə bilim buralarına dəyir. Kişinin gəldi gözünə dəydi, kişi durdu, ayağa durmadı, yox deyə də sənin xasın belə olsun, deyədi. Kişini gəldilər oradan çıxartdılar, o ikinci mərtəbənin pləkanı var. Pləkanın plaşatkası var, plaşatkanın təpi ilə qoydu, kişi gəldi düşdü palçığın içinə, bir də durdu, deyədi sənin xasın belə eləyəm. Dedim, ata bunlar bizim dili bilir də söymə. Və dedim, kişini zad eləməsin. Dedim ki, söymə, deyədi, onsuz da bizim ki, ölümdür. Nəysə, bir də çıxartdılar oradan burada, gəldi düşdü palçığın içinə. Dedim, ata, demə də, demə, bunlar bizim dili bilir. Nəysə, oradan bizi yığdılar, gətdilər. Gətdilər bizi bir dənə yerə qatdılar, ha. Bilmirəm, da ora, istimana kirdim, da Xankəndinin harası idi. Mən onu yaxşı tanımıram oranda. Orada bizi qatdılar, orada bir yerə, bir yer altı qaraja. Gecə vaxtı idi, axşam, da axşam apardı, axşam gəl çatdı ora. Qatdılar orada yerin altı, yerin altı qarajdı. Səhər tezdəndən avtoklub maşınlarda bu üstü örtülü maşındır, balaca bu kutuval maşın. Gəlində dalın sökür bura, girir ora, yenir aşağı, girir ora, qapıya sökür, tak, çıf qaçmağa yeri olmur da. Qapını elədi ki, düz o maşının razmerinə deyilir. Gəldi oradan bir-bir barmağına belə elir, gəl. Çağırırlar, gəl, içərdən çıxırsan, gəlirsən, çıxırsan maşın içinə. Nəysə, bu atamı çağıranda mən, dedim, öldüm, yaparırsın, mən aparım. Atamı çıxartdılar ora, maşına, mən də gəldim, çıxdım. Elə maşına çıxım deyəndə oradan karates kimi qalxdı buramdan nətəri qoydusa buramdan. Buralarımdan vurdu. Mən özümdən gedərəm oradan açdım düşdüm yerə. Açdım düşdüm yerə maşının da o zanısını. Mən özümdən gedərəm bilmirəm yarım saat, bir saat onu mənim xəbərim yoxdur. Uşaqlar dedikilər ki, bir saatdə özünə gəlməmsən. Bir saatdan sonra baxdım ki, durdum, oyandım ki, atam yoxdur. Geno vardı, Geno'nun evinde, padvalında, zirzəmidə yaşadı da, suyun içində. Geno'nun yanında bir ay qaldıq. Geno institut deyirlər, o institut dal tərəfində orada bir yer idi. Mən bilmirəm, oranı o vaxt elə bir eşitmişdim. Orada bizi saxladı bir ay. Bir ayda bizi eləmişlər ki, sürünə-sürünə gedirdik. Qaçmağa inşam yoxdur da, bizi qaçabilməzdik. Bizi eləmişlər ki, sutqaya bizə bir peçeniyə verirlər. Yarpağının bir peçeniyəsini, yarpağını verirlər. Sutquya bir peçeniyə verirlər bizi. Biz elə eləmişlər ki, ha? Dizin-dizin sürünürdük, gedə bilmirdik. Gəlirlər, bayaflar bizi döyürdü, yıxırdı yerə. Səhər gəlirlərsə elə yerdə uzanaqlıyıq. Heç durub, o stolda da otura bilməmişik. Çöldə bir stol var, taxtadan.
Axırı belə çox belə bizi bir ay orada saxladılar. Bir aydan sonra gəldilər. Fərhad amma da bizim yanımızda yox idi ha. Səfər bizi gəldilər bir aydan sonra Qaqoya görə. Gəldilər bizi götürdülər, apardılar. Nətər apardılar? Bizi bir Niva gətirdilər, gecə pərdəli zatdı. Gecə. Bizi yığdılar nətər Nivanın dalına. Nətər yığdılar, kərpə kimi. Götürdülər belə üstdə necə meyit yığasan üstdə. Bizi atdılar bir-birinin üstünə ha. Çıxdılar minivanın dalında bagajda apardılar. Bizdə də bit, bit, bit. Çox qədərə dolub ki, ha, bədənimiz. Suyun üstündə yaşayıb bir ay. Nə heç nə görməyəsən, nə bir şey. Su da istəyirsən, su da vermirlər. Bir haqsı vardı, danışacağım, ha, olmuş şeydir. Bir uşaq vardı, balaca bir uşağıdır. Erməni uşağı olanda nə olar? Bəlkə də o uşaq dəldi, yoxsa elə uşağıdır həqiqətən. Bir uşağıdır, oradan gəlib Portuqaldan bizə baxırdı, bir Portuqal vardı. Deyirdik ki, bizə deyirdik, suyu orcamışa cür deyirlər də suya. Cür da yes, cür yes, bizə deyirdik. Oradan boşqadan basıb banka vardı. Bankanı basırdı boşqaya, oradan qoyurdu oraya, Portuqalı. Portuqaldan götürüb içirdik. Haqsı onu gördü, gəldi götürdü, uşağı da oradan aralaşdı dedi. Dedi ki, sizə su əvəzinə südüyümü işiyib verəcəm, ha, içəsiniz. Bizə belə dedi. Haqsı işte, onlar haqsı deyirlər, orada haqsı. Ondan sonra bizə su vermədilər. Su acından, sudan ölürdük, ha, su istəyirdi. Uşaq bizə su verirdi oradan. Onu da gördülər, elə aranı kəsdi. Uşaq da bu boyda uşağı, bir yekə uşaq yox. Bu boyda bir uşaq. Nəm tanıdı, erməni uşaq idi da yəqin. Erməni uşaq olar. Ona görə onu sonra oradan aralaşdılar. Nəysə, burdan bizi bir ay qaldıq burada. Bir ayda həmiz deyirimizə bizi şərpə kimi götürlər, yıllar Nivan dalına. Götürlər, apardılar həmən o Fərhadın yanına. Orada bizi bir həyətə apardılar. Həyətdə bizi apardılar. Böyük darvazaydı, açdılar. Bizi saldılar maşın qarşı içəri. İçəridə maşının dalını açdılar, bizi bir təhər bizi çıxdıq oradan, hə. Sadə deyirəm, halımız yox. Neçə nəfər idi də? Biz 3 nəfər idik, amma Fərhad ordaydı, biz onda olduq 4 nəfər. Hədi danışacağam. Bu səfər oradan bizi apardı, bizi qoymadılar içəri. Bizi saxladılar orada həyətin içində, orada zaborun içində. Bizə getdilər, nəm bayevik paltar idi, nə idi, getdilər. Bizim paltaraq, demirəm, bit biz aparır. Bizi paltarlarımızı soyundurdular, su qoydurdular qabaqsan bizə. Su getdik, gətirdi. Oradan soyunan su vardı. Gətirdik, su qoyduq, qızdırdıq. Başladıq üçümüz də, dördümüz də. Bilmirəm, Fərhad yuyunmuşdu. Daha Fərhad deyilə bilər yuyunardı. Oradaydım, biz Fərhadın yanına gəlmiş. Biz üç nəfər, bizi qəşək paltarımızı çartdılar, yandırdılar. O paltarları da yuyunduq. Bir-birin başına su tökdük, yuyunduq, çimdik. Qayıtıq o paltarları bizə verdilər, gedir o pırsı paltarları da oddadılar. Bir ta qalmasın da. Burada Fərhadın yanında qaldıq. Burada da binanın altıdır, sopstivendi binalar. Binadır da, evdir da, ev. 3 mərtəbə idi, 2 mərtəbə idi. Altında bizi yaşatdılar. Altıda bir qapı deyil, bir qapı budur, bir qapı da buradadır. 2 dənə qapını açırsan, ha, pazlomoq qapılar. Bir qapı olsa gene təpiklə də vurub açmaq olar, girmək olar. Amma o qapının arasında bir adam da dura bilərdi. Bir qapı buradaydı, biri burada. Bizi oradan yaşatdılar. Bir xeyləh qaldıq orada. Sonra bizi orada saxladılar, sonra Krasnı Krist gəldi orada bizi tapdı. Nə cürə tapdı, nəzər tapdı onu bilmirəm, yadımdan çıxıb o. Gəldilər bizi, gəldilər bizə baxdılar ki, biz elə bir gündəyik ki, insan qırmızıdır da, sifəti var, qanı var. Amma biz dümmabbaq, bir zadıq. Elə bir şey qar kimi bir şey. Çağız kimi bir şey. Dümmə apaqacaq. Bizə o doğru başı çıxırdı bunlar sabahladım. Bizə dedilər ki, bir sinko sizi çölə çıxardacaq havaya, sonra günəşə. Sonra gətirib içəri qatacaq. Heylə-heylə sabah işi çıxırdı. Bir suyun içi çıxırdı. Nəsə bilə-bilə bir dəqiqə, üç dəqiqə bizə zat verdilər. Hava verdilər. Günək verdilər. Bizi zirzəmizadda saxlayırlar. Bizi çölə bıraxmırlar. Bir dənə bizi aparanda, əxi yolunda aparanda nə tər aparırdı? Avtomatın qabağında aparır, tez. Aparır orada, nə idi? Biz yemək yemirdik, nə idi? Ağır gedək. Bir dənə böyrələrimiz suyun içində yatmışdıq deyin, o gen onun evində, o zadında, zirzəmisində, padvalında. Orada suyu bıraxırdı, haradan bıraxırdı bilmirəm. Orada camış kimi suyun içində yatırdıq. Tabi bizdə böyrə zad yoxdur. Mən bir şey olan kimi böyrələrim, soyuq oldu, mənim böyrələrim tutur. Bax, orada heylə yaşayırdıq. Orada getdik, orada da bu səfər orada bizi gecə havaya verdilər, bizi çıxartdılar. Bizi gecə ilə də olsa, hə, bizi gecə qaranlıqda aparırlar çölə, qaytarıb gətirirlər sən. Qoymurlar. Da biz heç aranı görək. Aranı. Gündüz çıxartmırlar, ancaq gecə. Gecə. Nədir, nədir, biz hara baxıb görərik,
Mən belə ki, lasiniyam. Harada olsam, qasacam. Axır ki, bizi burada yaşatdılar, yaşatdılar. Bizi burada yaşatdılar. Bizi sonra, ya Krasnikres bizi gəlib hələ havazat verdi, bizi çıxartdı bir haviyaya, bizi göstad elədi, çəkdi elədi, ondan sonra bizi öldürmədilər. Ondan sonra bizi çıxartdılar işlətməyə. Başladılar, bizi yavaş-yavaş apardılar, nə bilim, orada biraz zatdan aralıdır. Biz olduğumuz yerdən biraz aralı çöl yeridir. Elə bir ki, pasyolkaya çıxırsan da, pasyolkaya tərəfdə orada sota vardı. Sota deyirik, biz orada bostan deyirik, sota. Bizi aparıb orada işlətdilər biraz, qabaqsan. Aparıda işlətdə yer əkdirdilər, nə bilim, kartobu əkdirdilər, nə bilim, nə işlədilər, o vaxtı nəsə karmidoru əkdirdilər. Bizim üstümüzdə da gedən var. Sonra bizi helə, sonra bizi apardılar meşəyə. Yavaş-yavaş bizi meşəyə apardılar. Can Həsən tərəfə dedilər, Can Həsən tərəfdə ora. Can Həsən'i tərəfə mən tanımıram, tası Can Həsən tərəfdə imişlər ora. Biz o meşəyə aparırlar, biz aparıb oradan odun qırdırıb gətirdilər. Gah qoşquda çəkirdik, gah da zatda çiynimizdə aparırdıq. O qədər odun çəkmişdim ki, çiynlərim yaraydı elə bil. Gecə yatırdım, gecə yuxuda görürüm ki, gözlərim tutulub. Deyirdim, gözlərim tutulacaq. Elə fikirləşirdik da, yuxuda görürdüm. Sonra deyirdim ki, yəqin ki, o qədər işlədirlər bizi, gözlərimiz tutulacaq. Fərhət deyirdi ki, tutulmaz. Allah var, rəhimi var. Sonra da şükür Allah, hələ gözüm biraz görür. Düzdür, zəifləsə də görür. Hə, nəysə, bizi aparırlar meşəyə, odundan qırıb çəkir. Bu, həmən o qaqo deyirdi mə o vaxtı, qaqonun o maşını vardı orada, həmən o maşın bax vardı. O maşını Şuşada aşırtmışlar, adını gətirmişlər. Cəmaat aşırtmışdı, dombalaqlı maşını əzilmişdi. Gətirib qoymuşlar orada, Fərhad dedilər ki, bunu neçə günə yığa bilərsən? Nə maşını idi? Moskvici deyilə bilərəm. Fərhad dedi ki, vallah bunu dəmirin döymək üçün nə mümkün vaxt lazımdır. Nəysə, elə, Fərhadla mən də bu maşınla, zadla bu oynayan adamam. Da maşınla çox belə dəmir dümirə qasan adamam. Uşaqlıqdan elə nəysə xasiyyətim budur. Fərhad dedi ki, nə bilim, maşını nəysə burdan çıxartdılar bunu, bu zadın. İtələdilər, nə mümkün hara saldılar. Maşının yerini də doldurduq odunla. Quraqlıq yerdə ha, altın odunla doldurmuşduq. İndisə zəlcələr yığırdıq ha. Kəsir doğruydu yığırdıq, elə belə yox. Darırdıq, yarırdıq yığırdıq, belə qəşək. Da o elə götür, hop, qoy, yansın. Krasnı kreslə gəlirdi tez-tez, bizə siqarətlər gətirirdi. Paşka ilə siqarətlər gətirirdi, amma ermənilər tutub əlimizdən alırdı. Çörək gətirirdi, nə bilim. Bu zat gətirirdi, bu qoz ləpəsi zat gətirirdi. İnsafları vardı da onların. Gətirirlər bizə verirdi, amma bunlar gedən kimi tutub əlimizdən alırdı. Siqarətləri zadı, hər şey alırdı. Deyirdi, bizə çörək yedirdirdi orada o zat, Krasnı kres. Deyirdi ki, üç günü çörək yemişsiniz. Bir çörək gətirir də, şəkili var ya orada vaxt çəkir də, çörəyi də çəkmişlər o vaxt. Zat da görmüşəm internetdə, o vaxtı görmüşəm. Nəysə, sözüm onda deyil, burada qaldıq, bir xeylə burada qaldıq. Çox qaldıq burada. Haradasa bilmirəm nə qədərə qaldıq o yadımdan çıxıb. Axır ki, günümüzün çoxu orada keçdi. Da, yəni, ayımız, neçə ay deyirəm, sana deyirəm ki, bir il, altı aydan sonra gəldik, çıxdıq. 7 ay keçmişdi, özə biz qaçıb gəlmişdik. Yəni, bir ay kinonun zirzəmizində qalmışıq. Qalan ilimizi orada qalmışıq. Bir ay amma kinonun həyətində qalmışıq. Kinoda kimdir, nəmin, minisunu dal deyirlər. Orada mən onu tanımaram, oraları nəysə. Kinoda Bayabik idi. Bayabik. Vayinli hamı gəlirdi, orada bizi salırdı təpiyin altına, çırpırdı. Hələ bizə tapansəni verirdi, mən tapansədən zaddan elə gücdə başım çıxan deyildi. Yəni tapansə atmışdım, atmağa atmışam. Amma gətirib verirlər bizə, bilirdim ki, içi boş olar da. Bizə deyirlər ki, tutun bir başına vurun. Və biz, məsələn, Əlif idi, mən idim, Talih idi da. Üçümüzü də verirlər əlinə, at. Mən atmırdım. Atmır, və bilirdim ki, içində bəlkə yoxdur patron. Amma bizə verirlər, əlimiz alırdıq, deyirdi ki, bir-bir at. Başına dirirdi, atmadı. Heç birimiz atmadı. Bəlkə də içində patron yoxdur, bizə hile verirlər onu, nə bilim, daha onu bilmirik. Elə bir dənə verirdi ki, bir-bir atın. Məsələn, mən dirirdim onun başına, mən atmayanda verirdi ona, o atsın məni, o da atmırdı. Bax, belə olur. Nəsə, sözüm onda deyil, o gen onun həyətindəyir. Burada da çox yaşadıq, odunla qırdıq, elə çox daşıdıq, çox daşıdıq. Ta o şey yavaş-yavaş meşələri zat tanıdıq.
Hə, dedim bura, hə, qoy o meşə yadıma düşəcək o həmən yer. Həmin ərazi Xankəndi idi. Xan kəndinin ərazisidir. Amma onun adı nə idi qardaş, başına dönüm, tövbə estağfurullah. Nəysə, burada işlədi, odundan daşıyırıq da, hə, bir də erməni, bizim kəndə erməni tutuş etmişlər o vaxt. Mən hələ onda zaten bizim qohumlardan tutmuşlar o vaxtı. Erməni tutuş etmişlər, erməni bizdə saxlayırlar, bizim kənddə saxlayırlar. Bizim qonşuluğumuzda saxlayırlar. Onda erməni oradan gəlib keçirdi, erməni siqaret istəyirdi, siqaret verirdi. Mən zaloj nöqtədə. Amma təsbihimi istəyirdi, vermirdim. Dedi ki, ara, təsbihini niyə vermirsən? Dedim, sən erməlisən, mən müsulman. Mən sənə təsbihimi niyə verirəm? Müsulmanın təsbihi səndə necə? Gör, indi Allahın işinə bax. İndi mən getdim onun əlinə düşdüm, o təsbihi o getdi, orada dedi ki, indi təsbih mənim əlimdə. Dedim, yenə sən erməlisən, mən müsulman. Mən sənin təsbihini ona da bilmərəm. Qoy atana, deyir, sən elə o dedi, onu söz eləyəcəm. Deyirəm, ay ki, mən müsulmanam. Amma sən erməlisən, mən sənin təsbihini niyə oynadıram? Mən oynada bilmərəm. Sonra. Bu erməni siz Laçında yaşayanda əsir idi. Bəli, bizdə əsir idi. Üç nənə. Ha, neyse. Orada nəsə siz əziyyət vermişdiniz həmin erməni. Çox erməni, mən orada əziyyət vermişdik. Nətər Xosrovla mən. Xosrovla mən onu aparırdıq qışda. Qar burdan ha. Bizdə qar qışda çox yağırdı. Aparırdıq oradan zadı, bir qara günəy deyirdilər. Qara günəyin dalından odun tökdürürdük. Çaydan da yığın maşına gətirirdik. Gətirirdik. Orada getdim, mən çıxdım onların əlinə düşdüm. Həmən adamlar gəldi. Biri gəldi. Tanıdılar sizi. Məni tanıdı ha. Mənə dedi ki, hə, orada mənim əllərimi yandırırdın. Arvada gəlib danışmışdı. Arvad Rusdur. Rusa danışıb ki, bizim Xosrovla Rasim mənim əlimi aparıb meşədə qışda odun qırdırıb, əllərimi yandırıb, ayaqlarımı yandırıb soyuqdan. Orada gəldi dedi, hə, indi orada mən ora düşmüşəm bax onların əlinə. Mən də nə bilim bu kimdir? Rudikin arvadı, Rudik. Rudikin arvadı gəldi orada dedi ki, 3 dənə bayavi, 4 dənə bayavi gəldi, hə, mən tutdular, yıxdılar yerə, dana kimi. Yıxdılar yerə, bıçağı gətirdilər. Və ləyəni gətirdilər. Ləyəni gətirdilər, dedim, görün, ləyəni nə edirlər amma. Dedi ki, bunun qanını tutun ləyənə, qanını içəcəm. Dedilər, nətər, görmür danışırlar. Dedi ki, bu mənim Xosrovla, bu mənim ərimin əlin qışda qarda yandırıb o Qara Günəy meşəsində. Erməni cəyib hamısını danışırlar, Mirəli meşəsində aparıb odun tökdürürdük, ağaç tökdürürdük. Bu da bu çərçivə zatla, bu da material ağacı. Belə şeyləri ha, orada cəyib hamısını danışıb, mənim də yıxdılar yerə, dana kimi istədilər, kəsərlər başımı. Yaxşı ki, o bizi işlədən adam vardı, o da Allahdan idi. O gəldi, dedi ki, sən nə qarısın, sən bunun başını kəsirsən, mənim üçün də başını orada kəsir, qalq onu, bayıldı yatır. Qalq onu nəysə, qoymadı, ağzından aldı ha, bıraxdı. Bir dəfə də yük gətirirdik, ta bundan qutardıq. Bir dəfə də 3 dənə dağa gəldi, çıxdı qabağıma, cavan dağlar da yekə. Gəldilər, çıxdılar qabağıma, dedilər ki, bir dənə əlində belə gerf tutub ha, biri də tutub bu qulağımla ha, Bir də bıçağı qoyub bura, bir də belə geri bir tutub gözümün qabanı, deyir, bu Andranek paşadır, dedim, Andranekdən paşa olmuyor. Paşa bizdən olub. Bıçağla qolum, qulağımı kəsib aparmaq istəyirlər. Nə qədər dedi ki, bu Andranek paşadır, dedim, Andranekdən paşa olmuyor. Paşa bizdən olub. Bu sözümü zad eləmədim, geri götürmədim. Dedim, Andranek paşa olmuyor, paşa bizdən olub. Belə deyəndə istəyir də qulağımı kəsinlər, ha. Həmən yenə də, həmən o bizi işlətməyə aparan adam gəldi, qoymadı. Dedi, sən onun qulağını kəsirsən, mənim üçün də qulağını orada kəsib göndərəcək. Sənin başın işləyir. Orada da məni oradan, Allahın izni ilə orada da məni qutardılar. Bir dənə arvad da gəldi qabağımıza, odun gətirir kürəyimizdə. Palçığı da yerdi, pasyolkadan gəlib çıxacaq Xələzada yola. Əyğımı sürünsür, ha, indi burada nə qoca haqsı idi, qoca haqsı idilər. Qoca. Dedi ki, bizi görür ki, yük dalımıza gəlirik, ha. Palçıqla yolda, indi yoldan çıxıb indi bizə yol verir ha. Bir də deyir, belə, bizə belə deyir, matağım yek, yek, yek. Onda bildik ki, matağım yek, nə deyim, yan gəl, gəl, gəl. Onda da bir söz orada öyrəndik. Matağım yek, yek, deyir, gəl, gəl. Ha, buradan nə isə. Buradan da bununla qutardıq. Bir dənə də tədirində Urdukun arvadından o zadıdım, o da hələ ondan da hələ qutardıq. Amma qaçan da, qaçan da. Fərhad bizi həmən gecə doğrayacaqlar. Nətər doğrayacaqlar? Bu ayda var, belə baxırsan, pəhlivan kimi şeydir. Adama bir dənə vurursa, tıfardan nakliyyat qolar. Bax, elə bir şeydir. Boksiyor kimi, ha, bir kadın.
Adı Ayda idi deyəsən. Ayda idi, hə. Deyəsən bir bazının adı Validə idi, birinin adı Ayda idi. O birisini bilmirəm, o Fərhadın yadında olar. O vaxt Fərhad orada olanda o tanıyırdı. O bizə dedi ki, bunun adı bu. Bilmirəm, nə tər olduysa həmişə mən səhər tezdən mən qaçırdım. Tabi bizi çölə bıraxırlar da, gedirik zaborun üstündə, gedirik mədəniyyətdə, o tualetə zada. O südü bizi yandırdıq, qaçırıq. Yəni, tez qaçırıq. Amma bu avtomatla bunların yeznəsi bayavikdir. Bizi durur orada, hə, avtomatın əlində, hə, biz gedirik tez, oraya gəlirik, gedirik çəl. Hə, nəysə, bu dedi ki, Fərhad dedi ki, suka. Gəldi zad elədi, qapını açanda həmişə mən tez qaçırdım, böyük nəysə Fərhad məndən qaba çıxdı, tez geçsin də o. Nəysə, bu olmadı, o həmən Ayda dediğim o, Ayda. O ağacın dürtməsi ilə Fərhadın gözünü burası nətər belə vurdusa mə, Fərhad ələ tutub belə ağacdan dedi, suka, mən ölümümə qol çəkib gəlmişəm, səni diridir doğrayacam. Bu səfər qapını bağladı, getdi. Getdi, dedi ki, sabah axşam 9 bayavək gətirib sizin dərinizi soydum əsəm, mən dədəm qurqanın qızı deyiləm, itin qızıyam. Bax, belə dedi. Fərhad dedi ki, lazım, hazırlıq görmək lazımdır. Çöldə əlimizə nə keçdi, keçdi, uğradı, keçdi səni. Biri bıçaq kesirdi, nə bilim, biri dəhrə çapacaq kesirdi, balta, uğradı, qeyriməni. Oradan keçdi sənə, görür, tez götürüb qasıb gedirdi səni. Gətirib hara qoyurduq? Döşək qoymuşlar, döşəyin içinə gerirdirdik ki, gəlib döşəyi belə qaldırırlar, altda nə var, baxırlar, görürlər, lezvazda da olsamızı götürürlər. Tez-tez yoxlayırlar. Yoxlayırlar tez-tez. Mən bir dənə almatur kesirdim səni. Bu yonluqda bir almaturu bu boyda olardı. Bax, bu boyda. Zaborun orada baxdım ki, başın üstündədir, hə? Kəsirlər o vaxtda qalıb orada. Götürdüm, burama geyindirdim buradan. Burama geyindirdim, burama qılçama saldım, buramdan. Oraya tualetə girəndə. Mən danışacağım, damı nətərdə həylədi. Oradan buramdan soxdum belə, buramdan. Getdi burada qılçama, gərək qılçamı qatlamayam da. Mən düz gedəm ki, qılçam düz getsin ki, bu şübhələnməsin məndən. Bu avtomatın qabağında çıxıb gedirəm axı mən. Hə, nəysə, gəldim, onu kesirdim içəri. İçəri kesirdim. Fərhad dedi ki, hə, onun da bizimki ölümdür. Gələcəklər bizi qırmağa. Bunları çox gözəl. Balta doğru kesmişik içəri. Onsa qan olmalıdır. Biz onsa öləcək. Bizim axırı nəfəsimiz, axırı zadımızdır. Ölüncən elə bir kere məni öldürək. Axırı olsa bizimki hamızı qıracaqlar. Bizim mümkün deyil. Biz o boyda arvada deyib ki, suqa, mən ölümə qol çəkmişim. Səni diri-diri doğuyaram. Bunun üstündə nəysə, bu da kesirdim içəri, tuta bilmədilər. Bilmək, başa düşmədim. Kesirdik içəri. Kesirdim içəri, gətirdim, dedim, mən niyət deyədi. Döşəyin düz ortasından soxdular onu. Pambon arasına. Gəldi döşəyi belə qaldırır. Da belə qaldırır, görür, yox da heç nə. Baxır, gedir. Vəziyyət deyək ki, içəri kim başını soxdursan, birinci el osat boynuna vurub, sərsəymək, nəyi var, almaq. Məqsədimiz budur. Nəysə, belə-belə getdi, bu da hələ tutmaqlar, hələ bizi. İndi bizi qıracaqlar, bunlar axsa birinə başladı yevişməyə. Bunlar yedilər, işlər bu plaşatqada bu yuxarısı. Üstü plaşatı biz padvalında olur, da elə bir. İki evdir, da bir üstündür. Bunlar üst plaşatqadadır, biz altındayıq. Haqsiş gəldi, həmən haqsiş. Gəldi, priyamo qapını açdı, iki kusok hərəmizə belə çörək tulladı, getdi. Dedi, alın bunu yeyək, hala xəyətiniz qalmasın. İndi gəlib sizi doğrayacaqlar. Bu qapını açıq qaldı, qapını bağlamadı. Fikadından çıxdı, bilmədim, arağın, çaxırın yanında fikri qaldı. Nə də qaldı, bilmirəm, onlar şaqqa-şaq yeyib içirlər. Kavafdan vururlar, yeyib içirlər. Fərhad dedi ki, kim çörək yeməz? Qoymadı. Niyə? Dedi ki, yemə. Qapa çıxaldı axı. Dedi ki, buradan çıxıb qaçmaq. Axşam da qaranlıq düşür. Dedi ki, buradan çıxıb qaçmaq lazım. 2-2. Buradan 2-2 çıxacaq. 2-2-də çıxmaq çətindir. Nətər çətindir? Nətər çətindir? Qorxuludur. İkiniz daldakı adamı tutdular, hə? O satı diriliri soyacaqlar. Xeyri yox. Bu səfər bunlar dedi ki, bilmirəm, neçə dəqiqə ara vermək lazımdır. Dedik, yaxşı. Mən dedim ki, mən Fərhadına gedim. Bu, Əlif razı olmadı. Əlif Talihə qəbul eləmədi. Talihin gözü zəif idi, deyin. Ona qəbul eləmədi, uşağıdır. Bir ədə bu, 16 yaşı vardı nə qədər, 16 yaşı olardı. Bu, onu qəbul eləmədi. Dedi, yox, mən Fərhadına gedəcəm. Nəsə, ta burada ikinci söz güləşdirmək olmaz. Getdilər bunları. Amma parolumuz var. Harada, da həmən odun qırdığımız... Şişi, oradan odun qırdığımız yerdə bir-biri gözləməliyik. Beşədə.
Bu sefer dedim yaxşı, onsuz da ama mən şartımı kestim orada ki, sabah olar ki, mən sağ gedir çıxaram. Yolda bir şey olarsa, tutularsa, sabah gedir məndən talihi iddia eləməz nə ki, hani talih? Sən sağ geldin talih, burada ikinci adamı süpürüp aparmak mümkün değil. Öz canını kurtarmak için hara geldi dedim kasacağım. Ölene kadar kasacağım. Hara kasaram kasaram. Yani gördüm ki dalımdan düşürler beni tutmağa. Ta ikinci ben acaba sağ kalanamsa olar da inşallah. Sağ kalanamsa menden eğer buna bir şey olarsa menden kanı iddiası eleme. Yani ben şartımdan kestim ki burada ikinci bir adamı sürüyüp aparmak için değil. Canını kurtar. Ben demiştim. Səfər də qabağıma çıxsa, setka da çıxsa, ha, qaçacağım. Hara gedər, qaçaram, qaçaram. Gördüm ki, mənə tutul. Nəysə, bunu mən şartımı kəsdim. Dedilər, yaxşı, odun qırdığımız yerdə bir-biri gözləyərik. Parolumuz da nədir? Quş səsi. Adam səsi olmaz. O da nə səsi? Qızıl quş səsi. Ancaq parolumuz, nəsə də belə quş səsi kimi, ha, parolumuz belədir. Ta adam səsi olmaz. Çağırmaq, mağırmaq olmaz. Neyse bunlar çıxdı, 5 dakika keçdi. Ay, ben nətər eləyim mən. Bir tane boğaz geldi, qabaqda saxladı, hemen o, biz olduğumuz yerden qabağa. Işığın altında saxlamadı, qaranlıqda saxladı. Onlar iki nəfər önce gedirdiler. Onlar çıxdı, mən ama qapının ağzına durmuşam. Barotanın ağzına durmuşam, bir gözüm qabağa yola baxır, bir gözüm dala baxır. Bunlar yeyib içir, şaqqa şaq. Dedim Allah. Talihlə ikimiz qaldı. Talihlə ikimiz qaldı. Talihə dedim ki, ged o ışığın altından tək keç, hə, qabağımda o ışıq var orada. Buradan təhkis bizi tanıyırlar da, hamı bizi burada tanıyır ki, biz Turk deyirlər bizə. Bunlar bizi hamısı tanıyır, küsədə bizi görən kimi olsa bilir ki, biz Turkuq. Dedim, sən o ışığın altından təhkis, başını salaşar, dinməz, söyləməz, düz get. Getdi ışığa dırananda, qayıtdı mənə sarı. Estağfurullah, sarmalı deyir ki, hara gəlirsən. İləli get. Mümkün deyil. Bana gəldi, deyim, hara qayıdırsan. Dedi ki, qorxuram, gedə bilmirəm. Estağfurullah. Dedim ki, dalımca gəl. Nə qaçma, nə eləmə. Talihin yaşı az idi da. 16 yaş vardı. Dedim, nə qaçma dalımcan. Nə də dalımcan, gəl adımla. Gəldim, ışığın altından keçdim. Amma uaz qabaqda saxlayıb. Uazda dedim ki, uazın içində gördüm ki, şoför tərəfdən bir adam düşmədi. Amma bu tərəfdən bir adam düşü getdi. O kim idisə. Nə mi daha gezi vaxtım, erimədən. Şoför amma yerindən. Dedim, Allahım, sən elə bu bizi tanımasın. Bizi tanısa o mümkün deyil de buradan hara qas edeyim. Ne bileyim, nətər olacaq. Neyse, getdim. Priyam oyu. Elə bir şey o zadın üstüne gedirsən, o vəhşi heyvanat ki, cümur adam üstüne gedir. Bak, o basan, deyim, ne olar olar. Nasıl da bizim köylümdür. Getdim, bu da dalımızdan gəlir. Gəldim, ışığın altından keçdim. Gözümün altıyla baxdım ki, hə, orada içeride adam var, şıxıltı gəlir. Bildim ki, şofer içeridədir. Bu da dalımızdan gəlir. Dedim, dalımızdan gəl, amma yer qasib eləmə, şübhələnməsinlər. Adımına gedir. Gəldi, buradan da keçdik. Gəldi, pasyolkanın yolunu, gecə qaranıq deyil. Yolda erməni çıxdı qabağımıza bir yek erməni. Qaranıq gecə. Dedi ki, bar etsin. Çaşıb deyəsən, əleşə salan. Tez özümü zad elədim, hə? Bar etsin dedim, keçdi. Bu da keçdim, biz də keçdik. Dedim, Allah, sənlə bir dənə adam var, hə? Rusdu bilmirəm nədir, erməni də haqsıydı. Qapısından bir pişik keçsin, o da görünür. Padval evdi. Dedim, burada bizi görəcək, hə? O saat xəbər verəcək. Gəldik ki, orada da pərdə çəkilirdi. Buradan da keçdik. Bu səfər pasyolka yoluna çıxanda bu dedi ki, ürəyim ağzına sırrasım yavaş get. Dedim, əyə, danışma. Səs də gecə nə tər gedir? Səs elə gedir ki, gecə. Yaman elə bir ki, mikrofon kimi gedir. Səs gecə yaman zat gedir. Nəysə, başladım zada. Buna dedim ki, ürək adamın ağzından həl-həl çıxmır. Dözgünlə, meşəyə çatanda oturacaq. Burada mümkün deyil. Burada bizi tutacaqlar bu saat. Səs eləmə. Neyse, bu da dövdü, dalımızdan geldi. Geldi, aha bizim vədəmiz var ya, bizim deyim, gəlib çatmalıyıq hemen vədiyə. Geldi, çatdım buraya çatanda, gördüm dostlarım danışır. Benim bu yoldaşlarım danışır, qabaqdan gedən yoldaşlarım. Onları uca qırdılar. Eşidirəm hamısın. Onları uca tutdular, öldürdülər. Yavaş, yavaş, burada səsimi çıxartmadım, yenə parol vermədim. Yavaş, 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 bunlara yaxınlaşım. 2-3 metr qalmışdı, gecə qaranlıqda görüb. İstədilər ki, çıxıldıya qaçalar, dedim, hara qaçırsınız, dayanın. Belə də qışqırdım üstünə, hara qaçırsınız, dedim. Burada da erməni var, ay, hara erməni da, dedim, burada gecə qaranlıqda erməni çor şeydi, bizi görməz. Belə də qışqırdım ondan sonra, dayandılar, dedim, dayanın, dayandılar. Dedilər ki, bəs, dedim, bax, Əlif bura qədər, Talih bura qədər sağ gəlib, mən də sağ gəlmişəm. Buradan belə kim ölər, kim qalar, Allahın işi.
And olsana bu qoldan da uzun adam yaxşı idi belə. Meşədə də nətər əlim atıram o ağaca, bağaca özümü çəkə-çəkə gedirəm. Altdan yoxsa meşə yuxarı qaçıram. Elə bir şey qaçırıq da. Əl atırsan oraya, özünü çəkirsən aparırsan. Qaç. Ay erməni. Bilmirsiniz da hara qaçır. Yox, elə bilirsən ki, canətən tərəfə. Bilirik ki, ora canətən tərəfə. Bu kəndin adını yadına çıxdı. Kərcihan. Kərcihanda biz sağdı. Kərcihanda biraz aşağı vurur. Kərcihanda da müsəlmanlar yaşayıb, o hamısını çıxardılar. O kəndin adı Kərcihan. Nəysə, burdan getdik. Gecə qaçırıq, nə qaçırıq? Anın olsun Allaha, altdan yoxsa nə gedir, meşə yuxarı. Getdik, sən demə, burada da erməni dağın başında mal saxlayırmış, həmin ağa. Əlində də qoş əllə, hər əsrin əlində bir qoş əllə. Burada da görsən, nəysə gəlir, şarhaşar gəlir ha, danışa-danışa da gəlir. Bunlar qoş əllərini bizim başımızın üstündən atdı gecə. Başımızdan keçdi. Sonra özümün... Gördülərsiniz, yoxsa? Mənim tabi, görür, şıqıtıya atdılar da yəqin ki. Burdan da qaçdıq, çöndük qayız geri. Çöndük az geri, qaçdıq. Qaçdıq Can Həsən tərəfə. Can Həsən üzə. Orada bir sıldırım yermiş. Qayalıq yermiş. And olsun Allaha, çol, çoz da nətər basıbsam, bax gözümüzü belə tutub gedirik, mümkün deyil. Mümkün deyil ki, başına düz gələsən. Belə əyilib çol, çozun arası ilə gedirik, getdik çıxdıq bir sıldırım qayanın başına. Ayağımız yerdə daşın üstündə durmuş, yağıb da deyim. And olsun Allaha. Bir təhər ki, bundan aralaşdıq da, da biz tabi bilmədim. Getdik də, o dəriyə. Dərə tərəfə getdik da, dilimiz ağzımızdan bir-birə çıxıb elə bir ki, susuzdan ölürük. Dodaq zat yapışıb, yamışıb. Gəldik ki, bir dərədə su axır. Amma daşın altı ilə axır, çınqılın altı ilə. Çınqılı eşdiq, gecə qaranlıqda eşdiq. Axır ki, suyu çıxartdıq üzə. Elə çamırı zat içdiq, yıxıldıq ora. Yıxıldıq suyun yanına. Özümüzə gələndən sonra əlimizi zadımızı yığdıq, gecə qaranlıqdır. Gəldik, çıxdı bir sıldırım qayaya, cav dərə. Sıldırım, heç sıldırım. İplə salladıq bir-birə, otaya keçməyə yol yox. İndi gör bizim başımıza nə gəlir. Otaya keçməyə yol yoxdur. Nə qaraq? Mümkün deyil. İplə də salladıq bir-birə, gəni otaya yol tapa bilmədim. Qayıtıq, çəkdik geri, hə, dala çıxdıq. Düz o qayalığın qırağı ilə, dərənin qırağı ilə getdik, səhərə qədər yol getdik. Səhər çıxdıq bir açıqlığa, meşə də qutardı, baxdıq ki, burada vayenli var. Polislər burada zəniyyət keçir. Səhər səhər saat 9-dan əmniyyətçidir. Tapansanla nişan atırlar, amma bizi görmürlər ha. Bunları gördük, qatıb dala qayıtdıq. Qayıtdıq dala, gəldik ki, bir dənə zat var. Bir ağac yeri nətər qazıb çıxarsa sarı torpaqlıqdır, boş torpaqlıqdır da. O uzun belə yekə bir uzun palıd ağacın. Yeri nətər qazıbsan bəlkə 80 santı, 1 metr hə torpağı kökdən yerdən çıxardım özü ilə bərabər. Yeri çaladır. Gördük ki bu əlində iki nəfər avtozad qoşəllə gəlir üstümüzə. Mal otaranlardır, çobanlardır.